Ve beylikle de dostlar, bizim Azərbaycanda olan bəzi İsrail xidmətçilərinin, nökərlərindən fərqli olaraq, İsrail özündə çox ləyaqətli vətəndaşlar var. O jurnalistlərdən birini mən o gün təqdim eləmişdim. O izah eləyirdi. Böyük bir qəzetin deməli, yazarıdır. O izah eləyirdi ki, nə baş verir, İsrail niyə belə eləyir və İsraili belə etməyə yönləndirən postulatlar hansıdır, prinsiplər hansıdır və dünya niyə etməlidir ki, bunun qarşısı alınsın. Bugünlərdə, mənə indi bugün səhər-səhər göndərdilər, başqa bir İsrail jurnalistinin sığınacaqdan, hava hücumundan, o gizləndiyi yerdən, İsrail fanatlarının hücumundan həm də qorunmaq üçün gizləndiyi yerdən dünyaya bir müraciəti yayılıb. Öncə o müraciəti yəni dinləyək, ondan sonra qonağımızı dəvət edib başlayaq. Свое видео из укрытия, в котором вынужден находиться, потому что я боюсь за свою жизнь. После того, как сотни сторонников консерваторов штурмировали мой дом и пытались навредить мне и моим детям. Мен қорқымнан белә gizli bir yerdən, sığınacaqdan danışmağa məcburam, çünki mənim evimi hücum ediblər. Gəlin belə, rus dilində sakitə dinləyək bir dəfə. İmumi mənasını mən çatdıraram. Rusça bilməyənlərə mənim kimi. Записки с угрозами продолжают поступать даже сейчас. Да, я боюсь, но я не сломаюсь. Меня зовут Исраэль Фрей, я журналист. Они нацелились на меня, потому что я говорил о том, что нужно проявлять жалость к детям Газы, которых постоянно убивают, и молиться за них. Для Израиля наступили тяжелые времена. Фотографии с мест нападений просто ужасны, а потери вызывают печаль. Израиль травмирован, но эти травмы и эмоции быстро переходят черту и пробуждают в нас то, что насаждалось нам, израильтянам, годами и разрасталось сильнее в этом экстремистском и российском государстве, а именно расизм, национализм и чувство еврейского превосходства. Войну на Западном берегу используют как предлог, чтобы изгнать людей и очистить палестинские деревни. Вооруженные колонизаторы вторгаются в деревни и стреляют в их жителей. К примеру, в деревне Кусра захватчики убили 4 человек. На следующий день они прервали похороны и убили там же отца с сыном. Палестинский народ вынуждает покидать свои дома с угрозами со стороны колонизаторов и военных. Боль за наши утраты велика. Bir kətdə deyir, 4 nəfəri öldürdülər. Hücum edibdir Qəzzada, Ərəblərin kəndlərində öldürürlər. Deyir, bir kətdə 4 nəfəri öldürdülər. Sabahsı dəfn mərasiminə də hücum edib, ölən atasını öldürdülər. Və deyir, İsrail rasist dövlətdir, faşist dövlətdir. Və Yahudi üstünlüyü ilə, güya hamıdan üstün millətdir deyə belə bir ideologiyayla yaşayırlar və başqa xalqlara nifrət edirlər. Yəni, bugün törədilən cinayətlər məhz bu ideologiyanın nəticəsidir. Но люди используют эту войну, чтобы продвигать заранее запланированную политику апартеида, этнической чистки и изгнания палестинцев. Baş verən bu hadisədən istifadə ediblər. Əvvəlcədən ifadə verin, əvvəlcədən deyib planlaşdırılan etnik təmizləmə siyasətini həyata keçirirlər. Yəni, İsrailin əvvəlcədən belə bir planı olub. Два слова. Вторая Накба. Говорит сама за себя. Фотографии арабских детей с направленными на них оружиями распространяются в соцсетях с надписью «Убейте сегодня террористов завтрашнего дня». Стоп. Достоп, бу ифадә, бу дәйгә дөньяның бүтән белә социаль шәбәкәләрендә, телевизорларында фырланыр. Халландырылыр. Израиль öz terrorunu həyata keçirmək üçün, deməli, öz əsgərlərini belə bir psixoloji metodundan, prinsipindən hazırlayır. Siz bilirsiniz ki, uşaq öldürmək, uşağın başını bədəndən kəsib ayırmaq, yalnız dəlilərin, xəstələrin, psixi, anormal adamların işi ola bilər. Yəni, əməllərinə hesabat verə bilməyən dəlilərin işi ola bilər. Normal adam heç bir vaxt uşağa əl qaldırmaz. O, rusların bir pedagogu vardı, o vaxt Makarenka. O, bizim gəncliyi vaxtımızda bizim sevəcəyə oxuduğumuz kitablardan biri idi, Makarenka.
Onun o əsərində mən bir cümlə oxuyur, yadıma bir dənə düşdü, oxumuşdum, yazırdı ki, dünyada ən pis şəkil, ən pis səhnə uşağa əl qaldıran böyük şəkildir. Ən deyil pis səhnə şəkil, uşağa əl qaldıran, uşağa qarşı zor tədbiq eləyən böyük şəkildir. Normal adam uşağı öldürə bilməz. Ümumiyyətlə, normal adam insanı öldürə bilməz. O başqa şey ki, sən döyüşürsən müharibədə, sən öldürməkdən çox böyük həvəsdən öldürürsən. Necə ki, biz əli silahlı erməni terroristlarını cəbərtdik. Başqa məsələdir. Amma əli silahsız qadını, yaşlını, qozanı öldürmək bu normal insan psixologiyasına uyan bir şey deyil. Bu mümkün olan şey deyil. Mən bilmirəm, indi ola bilsin kimsə aranızda mənlə razılaşmaz, amma mən erməninin qocasına da, qadınına da, uşağına da qıyıb əl qaldıra bilmərəm, qardaşım. Mən heç qıramasın. Mən bunu eləyə bilmərəm, mən insanam. Mən insanam, mən uşağa nəinki başını kəsmək, öldürmək, xəsarəti yetirə bilmərəm. Ona görə Türkün tarixində bir çox faktor olub ki, düşmənin uşağını ara buzağına yedirdib, saxlayıb, qoruyub, onu xilas edib döyüşün ortasında. Və bu Qarabağ uğrunda gedən döyüşlərdə də Azərbaycan əskəri dəfələrlə dünyaya belə nümunələr təqdim edib. Biz insanıq, biz vəhşi deyilik ki, uşaq öldürək. Amma İsrailə neyin illər jurnalistin dediyi kimi? Əskəri psixoloji olaraq hazırlayırlar uşaq öldürməyə. Necə? Deyir, öldürdüyünüz bu uşaqlar gələcəyin terroristlarıdır. Siz uşaq öldürmürsünüz, siz terroristini öldürürsünüz. Eşitdiniz? Bunu deyən İsrailin jurnalistidir. Vicdanlı, ləyaqətli, namuslu bir yahudi qardaşımızdır. Gördüklərinə dözmür, bezib, gedib-girib, sığınacaqdan danışır. Dünyaya mesaj verir ki, ay millət, ay dünya, ayılın. Ay Amerika, ay Fransa, siz gəlib burada İsrailin rasizminə, faşizminə, terroruna dəstək verməyə əvəzinə öldürülən uşaqları xilas edin. Siz sözə baxın, bu ölənlər uşaq deyil, bula gələcəyən terroristları, siz terrorunu öldürürsünüz. Belə ideyalarla psixoloji olaraq hazırlanan əskər, girir ərəb kəndlərinə, fələstinlərin kəndlərinə, qadın, qoca, uşaq demir, hamısını öldürür. Onu ki, göydən bomba dökürlər, vecdənə də deyil. O, elçin alıqlı sayıqlayır, o bədvaxtı oğlu. O adam sayıqlayır ki, göydən nəsə atırlar, xəbərdalıq edirlər ki, ada çıxın gedin, yoxsa biz sizi öldürəcəyik, ona görə deyil, sevillər ölür. Yahudinin özünün, Yahudi deməyək, Yahudi deyəndə böyük bir xalqı biz nəzərdə tutur, yox. İsrail terroristlarının özlərinin ağına gəlməyən şeyi Elçin Aloğlu kəşf eləyib. Şinoğlu çox incibə İsrail dövlətindən ki, onlar müəyyən işləri yaxşı aparmayıblar, artıq uduzublar və s. və s. Elçin Aloğlu onlar rahatdır. İsrailin uduzmağından, terror hərəkətlərinin üstündə açılmasından onlar rahatdır. Və İsrailə mesaj göndərir ki, siz deyin ki, ona görə mülkü adamlar ölür ki, biz ora nə tədiyidir? İçi boş deyir, bomba atırıq. Belə bir söz işlədir ki, içi boş bomba atırıq. Xəbərdarlıq edirik. Xəbərdarlıq edirik, sizi qaçmışsınız deyə ölürsünüz. Sonra biz neyin yək ki? Bu da belə bir şey fikirləşib, dostlar. Bu Elçin Aloğlu İsrail terrorsundan daha çox belə rahatdır. Görün nə uydurub. İnsanlar qətli etir. Amma niyə baş verir, mən onu sizə deyim. Problem nədədir? İsrail, bax, bilmirəm, bu bizim mediada səslənib ya yox, mən gördüyümü deyirəm sizə. Sözü nə deyir, bilmirəm, bizim mediada səslənmiyor. Bu mesaj verir İsrail terroristlarına, İsrailin başdakı səhvədən ki, bu axına bunu birinci mən deyirəm, mükafat çox olmalıdır. Bir fikir verin. Oxuduğum və eşitdiyim yox. İsrail hərbi hava qüvvələri hər hansı bir hədəfi vurmazdan əvvəl həmən hədəfə içi boş aviabomba atır. Tamamilə içi boş. Sadəcə bir dəmir parçası. Həmin dəmir parçası düşür həmən hədəfə, binanın damına, eyvanına və bu artıq xəbərdarlıqdır ki. Yəni belədir də, indi
Şu sen eyvana düşersen kasarsan ben ne haberim? Ben eyvanın başka yerdeydi ben bilmeyeceğim. Bunlar göre sen her eyvana neyse demir atırlar ki hamı bilsin ki kaçmak lazımdır. Yani derim İsrail terörsünün ağına gelmeyen şeyi danışır Elçin Alaoğlu ama görünüz de ləyaqətli vicdanlı Yahudi jurnalisti var. Более того, массовое убийство в Газе, тысяч невинных людей, среди которых тысяча – это дети, происходит со всеобщего одобрения. Любого, кто проявляет сострадание по отношению к невинным людям, которым мы причинили столько боли, клеймят предателями. Бахна, дейчи, öldürülən dinz adamlara kim yanırsa, kim yazığı gəlirsə, onları İsrail'de vətən xaini kimi damğalayırlar. Orada öldürülən adamların arasında minlərlə uşaq var. Və İsrail dövləti bu terrorist rejim, o öldürülən əzab işkəncə çəkən insanlara kim qahmar çıxır, kimi yazığı gəlirsə, baxın ha, təəssüf hissəlik gedirsə, Ему начинает угрожать, как будто кровь жителей Газа ничего не стоит. Военные преступления не утешат наших погибших. Я хочу обратиться к двум группам. Во-первых, к израильтянам центра. До войны здесь произошел демократический и впечатляющий протест. Но если сейчас вы говорите тем же языком, что и Бен-Гвир, если из-за гнева и печали вы не можете предложить другой альтернативы коррумпированной политике правительства Беньямина и Смотрича, то вы уже никогда не сможете проводить протесты, потому что нет никакой демократии. Пожалуйста, пересмотрите свои действия и станьте голосом нравственности против бесполезной войны и бомбардировки мира. Müraciət edir oradan müxalifətə ki, siz bugün əgər etiraz səsinizi qaldırıb Netanyahu'nun bu cinayətlərində dur deyə bilməyəcəksinizsə, bundan sonra heç edə bilməyəcəksiniz. Ona görə də xaric edir, tələb edir ki, etiraz edin dinci insanların bombalanıb öldürülməsinə. Əslində baxsa dostlar, bu anlı yəhudilər hamısı başa düşürlər ki, İsrailin indiki hərəkəti, ola biz 3 ildən, 5 ildən, 30 ildən, 50 ildən sonra İsrail dövlətini və dünyada yəhudi xalqını təhlükə atır. Bunu ağırlı Yahudiler görürler, bu başa düşürürler. Onun için hamı itiraz edilir. Жителей. Поддержите тех, кто, кого преследуют. Сейчас на их месте завтра можете оказаться вы. Во-вторых, я хочу обратиться к миру. Убедитесь, что вы не переступили тонкую грань, потому что благодаря вашей готовности поддержать Израиль, это правительство проводит политику этнической чистки, оккупации, преследования, оппозиции, внедрения фашизма на этой земле. Eşidirsiniz dostlar, birinci deməli müraciətin birinci hissəsinin elədi İsraili müxalifətinə ki, təzirə qalxın, etiraz edin. İkincisini bütün dünya ictimaiyyətinə müraciət edir ki, sizin müdafiə etdiyiniz İsrail apartheid siyasət aparır, işğalçı siyasət aparır, genosid siyasət aparır, etnik təmizləmə siyasət aparır və daxildə öz siyasi rəqiblərini təqib edir. Siz kimi müdafiə edirsiniz? Пожалуйста, не становитесь частью этого. Предоставьте помощь хорошим людям среди нас, которые знают правду. Цикл боли и тяжелых утрат не разорвется с помощью наращивания силы, а лишь внедрением равенства и справедливости для каждого мальчика и каждой девочки от реки до моря. В этом мире существуют места, где дети стремятся к образованию, духовному росту, несмотря ни на что. Маленькие сердца учат Коран с деревянных дощечков. Халал olsun, халал olsun bu Yahudi kardeşimize dostlar. Adam müraciət elədi, ki, təzili durdurun bu dəstəyinizi İsrailə. Əksinə, bizim şey kimi namuslu insanlara dəstək verin ki, biz daha doğru siyasətə bilərik. Halal olsun, eşq olsun. Gəlin, Arzu bəyə dəvət edək və biz başlayaq. Arzu bəy, xoş gördük sizi.